Axşamınız xeyir olsun. STV Xəbərin əsas buraxılışını təqdim edirik. Beləliklə, bugün STV Xəbərdə nələrdən danışdıq? Gəlin birlikdə nəzər yetirək. Valideynləri tərəfindən atılan uşaqlar cəmiyyətin hər zaman qan yarası olublar. Küçəyə atılan, doğulandan sonra başqa ailələrə verilən uşaq evinə qoyulan körpələr. Bu, bütün dünyada da, elə Azərbaycanda da çox aktual müzakirə olunan mövzulardandır. Bəs onları qanun vericiliklə, onların canlarına qıyanları nə gözləyir? Daha ətraflı sujətdə. Son vaxtlar istər sosial şəbəkələrdə, istərsə də xəbərlərdə tez-tez izlədiyimiz ana evlad doğdu və onu zibil qabına atdı. Bəli, atırlar. Sonraki aqibətləri nəsə maraqlanmırlar. Sonraki aqibətləri isə budur, gördüyünüz kimi. Psixoloqlar bildirir ki, yaranan vəziyyətdə bir neçə nüans var ki, onlara xüsusi diqqət etmək lazımdır. Belə ki, dünyaya uşaq gətirib daha sonra onu taleyin hökmünə buraxan qadınlar erkən nigahın qurbanı və ya təsadüfi münasibət nəticəsində dünyaya gələn uşaqlar olur. Bu məqamda günümüzdə geniş yayılan narkomaniyanı da unutmaq olmaz. Təəssüflər olsun ki, günümüzdə yeni doğulmuş körpəsini zibil qutularına atan, onları ölümə tərk edən valideynlərin belə anaların sayı az deyil. Təbii ki, belə anaların psixoloji vəziyyətinin normal olmadığı aşkardır. Bu səbəblər fərqli ola bilər. Bir nigahdan kənar övlad sahibi olan, erkən nigah yaşayan və analığa hazır olmayan və ya zorakılıq nəticəsində övlad sahibi olan anaları bu misal gətirmək olar. Amma unutmaq lazım deyil ki, zaten normal bir vəziyyətdə doğum etmiş ana üçün belə bu doğumdan sonraki depresiyayla nəticələnə bilir bir çox hallarda. Amma tərk edilmiş, tək qalmış, zorakılıq nəticəsində övlad sahibi olan analar üçün isə bu daha travmatik bir olaydır. Və təbii ki, səbəblər arasında həm də ananın psixoloji vəziyyəti, böyüdüyü və yaşadığı ailə, aldığı travmalar, anası ilə olan münasibətləri də səbəb kimi gətirilə bilər. Nəzərə almaq lazımdır ki, bu kimi hadisələr nəticəsində atılan uşaqların həyatı heç də mükəmməl keçmir və hətta atılan zaman dünyasını dəyişənlər də az deyil. Yəni, dünyaya uşaq gətirən insan həmin uşağın sonraki aqibətini düşünmədən onu ölümə tərk edirsə, bu da bir fərdin həyatına qəsd etmək deməkdir. Bəs qanunvericilikdə bu kimi hallar cinayət məsuliyyəti daşıyırmı? Uşağın atması, əgər onun ölümünə səbəb olubsa, Cinayət Məcəlləsinin 121-ci maddəsi ilə, əgər ölümünə səbəb olmayıbsa, təhlükədə qoyma maddəsi ilə həmin şəxsə cinayət işi başlana bilər. Yalnız 121-ci maddənin deməli, tərkib əlamətləri olduğu təqdirdə 3 ilədək müddət azadlıqdan məhrum edilə bilər. Təhlükədə qoyma cinayəti üzrə isə 6 ay müddətinə azadlıqdan məhrum edilə bilər. Qeyd edək ki, məsum körpələrin hekayələri sosial şəbəkələrdə tez-tez yer alır. Məscid qapısına, xəstəxana bağçasına, zibil yeşiyinin yanına qoyulan uşaqlar ya həmin saatlarda vəzifə başında olan polislər ya da səhər namazına gedən insanlar tapır. Ümumən uşaqların sübh saatlarında deyilən məkanlara atıldığı qeydə alınıb. Tərk edilən uşaqların çoxluğu hər nə qədər ürəkləri sızlatsa da, işin sevindirici tərəfi də var. Bu uşaqların 99%-ı övladlığa verilir və isti bir yuvaya qovuşur. Amma bəzən bu hekayələr xoş sonluqla bitmir. Belə ki, zibil qutusunun yanına atılan uşağı vəhşi itlər parçalayır, qışdırsa bu körpələr soyuqdan donur və s. Bəli, bəzilərinin ötəri həz nəticəsində dünyaya gələrək taleyin hökmünə tərk edilənlərin sonu bəzən ölümlə nəticələnir. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Əgər siz qışda belə uzun müddət yerinizdə uzanıb tərpənmirsinizsə və yuxuya gedə bilmirsinizsə, o zaman otağın temperaturunu və rütubətliliyini ölçmək lazımdır. Belə ki, həkim somnoloq professor Roman Buzunov isti otaqda yatmağın çətin və sağlamlığa zərərli olduğunu açıqlayıb, tibbi baxımdan yataq otağının optimal temperaturu 18-22 dərəcədən artıq olmamalıdır. Bu şərti ola bilər. Çünki elə adamlar var ki, qışda da nazik ədyalda yarı çılpaq yatırlar və pəncərəni də hələ açıq qoyurlar. Şimal soyuq ölkələrinin əhalisi 15 dərəcədə də yatır. Otağın ümumi temperaturunun kiçik pəncərəni açmaqla təmizləmək olar. Otağın havalandırılması havanın qurumasının qarşısını alır. Əgər yataq otağında hava çox qurudursa, radiator və kombi havanı daha da qurudursa, o zaman pəncərəni açıq saxlayın. Çünki quru havada yatmaq ürək və tənəffüs orqanları üçün yükdür. Qışda isitmə sisteminə görə rütubət 20 dərəcəyə qədər azalır.
zalda bilinir. Bunu isə Saxara səhrasındakı rütubətə bərabər hesab edirlər. Belə ki, selikli qişalar dəri quruyur, öskürək, burun tutulması yaranır. Yata bilmirsinizsə, mütləq otaqda temperaturu 22-20 dərəcəyə qədər salın və pəncərəni açın. İnsan orqanizminə xüsusən uşaqlara negatif təsir edən müasir tikinti materialları artıq hər binaya, evə ayaq açıb. Ucuzdur, asandır, sərfəlidir, dəbdədir deyib evlərimizi sözün əsl mənasında xəstəxanaya çeviririk. İnsanlar tikinti materialı alarkən onun təhlükəsizliyi barədə heç bir sertifikat, laboratoriya rəyi tələb eləmirlər. Düşünürlər ki, bu ərzaq deyil ki, orqanizmə daxil olsun. İstehlakçılar, firmalar isə hər materialda normadan artıq və ya lazım olmadan istifadə etdikləri kimyəvi maddələr barədə ümumiyyətlə alıcılara söz açmırlar. Son zamanlar insanlarda sinir, əsəb, endokrin, ağciyər xəstəlikləri artıb. Səbəbi bəzən bilinməyən bu problemlərin kökü iç-içə yaşadığımız divarlar, döşəmə, plastik qapı pəncərə evimizin materialları ola bilər. Elə məhz bu kimi kimyəvi maddələrdən qorunmaq məqsədi ilə Mərkəzi Gömrük Hospitalında uşaqlarda quruğuşun zəhərlənməsinin profilaktikası adlı tədbir keçirilib. Tədbirdə hansı məsələlər müzakirə olunub, Fərid Yusif deyəcək. Müasir dövrdə inkişafın bu qədər sürətli olmasında kimyəvi maddələrin də rolunu danmaq olmaz. Ən güvənli yerimiz olan evimizin içinə qədər girən kimyəvi maddələr insan orqanizmində bir çox xəstəliklərin yaranmasına, həmçinin zəhərlənmələrin artmasına səbəb olur. Məhz bu kimyəvi maddələrdən qorunmaq məqsədi ilə Mərkəzi Gömrük Hospitalında uşaqlarda quruğuşunun zəhərlənməsi profilaktikası mövzusunda dəyərmi masa keçirilib. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatının, Birləşmiş Millətlər Təşkilatının bir sıra qurumların quruğuşun boyalarının qadağan edilməsi üzrə Qlobal Alyansın həyata keçirdiyi tədbirlərə baxmayaraq, təəssüflər olsun ki, quruğuşun tərkibli boyalarının istehsalı, daxili və istifadəsi bir çox ölkələrdə, o cümlədən Azərbaycanda da hələ davam edir. Quruğuşun zəhərlənməsi bugün dünyamızda əfsuslar olsun ki, fərqli-fərqli istehsalat sahələrində quruğuşunun miqdarının tənzimlənməsi mümkün olmadığında uşaqlarda ciddi sağlamlıq problemləri yaradan bir problemdir və bugün də tədbirimizdə ölkəmizin demək olar ki, bu sahə ilə əlaqədar bütün aidiyyatı dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə bu problemin tənzimlənməsi, dünyada var olan problemlər, dünyada var olan problemlərin həlli istiqamətində beynəlxalq səviyyədə olan təcrübələrin analizi aparılmaqla yanaşı, həm də ölkəmizdə bu məsələnin həlli istiqamətində qanunvericilik bazasından tutmuş, normativ hüquqi aktlara qədər nələrə ehtiyac olduğu ətraflı bir şəkildə müzakirə aparılır. Tədbirdə bildirildi ki, bu kimi boyaların satışı qanunvericilik vasitəsi ilə tənzimlənə bilər. Belə bir qanun layihəsi də hazırlanıb və bu məsələ barədə müzakirələr davam edir. Tədbirin gedişatında uşaqlarda quruğuşun zəhərlənmələri barədə ətraflı məlumat verildi. Bu kimi maddələrin qarşısının alınması yollarından danışıldı. Azərbaycanda quruğuşun boyaların tənzimlənməsi hazırki vəziyyəti və bu sahədə əldə olunan irəliləyiş barədə fikir mübadiləsi aparıldı. Qurğuşunun ən çox istifadə olunduğu istehsal sahələrindən biri və hər gün qarşımıza çıxan hadisələrdən biri boya sənayesində, hansı ki, hər birimizin evində istifadə olunan boyanın içindəki qurğuşun miqdarının çox olması bilmədən evimiz ən güvənli saydığımız yerdə uşaqlarımızın zəhərlənməsinə gətirib çıxarır. Oyuncaqların içərisində olan qurğuşunun miqdarı əfsuslar olsun ki, dünya üçün hal-hazırda böyük bir təhlükədir. Əlbəttə ki, fərqli-fərqli sahələr üzrə olan ekspertlərin fikir mübadiləsi ilə işin daha effektiv və səmərəli həll olunma yolları düşünürəm ki, tapılacaq və bizlər də dünyada var olan bu tendensiyaya həm qoşulmaqla, həm də gələcək nəsillərimizin sağlamlığı yönündə kiçik də olsa bir töhfə vermiş olacaq. Qeyd edək ki, Azərbaycan Səhiyyə Nazirliyinin, Azərbaycan Tibb Universitetinin, Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Ümumdünya Səhiyyə Təşkilatlarının və digər təşkilatların nümayəndələri iştirak edirlər. Dəyərmi masada tərkibində qurğuşun olan boyaların insan sağlamlığına, xüsusilə də uşaqların səhhətinə mənfi təsiri ilə bağlı aktual məsələlər, boyalarda qurğuşun miqdarının tənzimlənməsi və ona nəzarət sahəsində digər ölkələrin əldə etdiyi nailiyyətlər, eləcə də bu istiqamətdə artılacaq zəruri addımlar müzakirə olundu. Tədbir iştirakçıların maraqlı müzakirələri ilə başa çatdı. Fərid Yusif, Tapdıq Afətoğlu, STB Xəbər.
Adətən biz bekar olanda və yaxud da televizora baxanda, söhbət eləyəndə tum çıtlamağa üstünlük veririk. Amma həkimlər deyirlər ki, sən demə tum çıtlamağın meditasiya effekti var. Bu da bir yenilik olsun. Bəli, meditasiya effekti olan tum çıtlamaq hər gün bir qədər sinir sistemi beyin üçün meditasiya effekti verir. Prosedurun monotonluğu eyni davam etməsi insanı trans halına salmaq prosesindəki effektlə eynidir. Tumların insan orqanizmə faydaları da az deyil. Günə baxan tumunda orqanizmin sutqalıq kalsium ehtiyatı var. Onlar orqanizmin turşu qələvi balansını tənzimləyir, dəri problemlərini həll edir, kişilər üçün potensiyanı qüvvətləndirir, Y vitamini ilə zəngindir, yarım stəkan qovrulmuş tum sutqalıq vitamin normasını təmin edir. Cinsi zəifliyi olan kişilər bir neçə ovuc tum çıtlayandan sonra hər şey qaydasına düşürmüş. Tum saçları, dırnaqları möhkəmləndirir, çünki sinklə zəngindir. Gecə uzun yola çıxan sürücülər tum çıtlayarsa, yuxu onu tutmaz. Əsəbi nevroz insanlar üçün gündə 15-20 dəqiqə tum çıtlamaq sakitləşdirici effekt verir. İndi isə asiddən danışacağıq. Qarın boşluğuna maye yığılması da asid. Əksər hallarda mayenin toplanması ilə qarının şişməsi bir neçə həftə çəkir. Lakin bəzən öyle olur ki, cəmi bir neçə günə bu mümkün olur. Daha ətraflı Şahnum Qasımova materialında. Qarın boşluğunda mayenin yığılması asid xəstəliyinin ilkin əlamətlərindən biridir. Bunu SV xəbəri açıqlamasında ümumi cərrah Aynur Hüseynzadə bildirib. Həkimin sözlərinə görə yığılan maye şəffaf və qanın tərkib hissəsidir. Xəstəlik daha çox qaraciyər sirozu və ürək çatışmazlığı olan xəstələrdə rast gəlinir. Qaraciyər siroz zamanı onun toxuması tədricən dağılmağa başlayır və başqa fibroz toxuma ilə əvəz olunur. Belə olduqda qaraciyərin hüceyrələri zamanla azalır. Toksiki maddələri qaraciyər kifayət qədər zərərsizləşdirə bilmədikdə, onlar artıq bədəni, beyni zəhərləməyə başlayır. Bəs asidin bilavasitə səbəbi nədir? Qaraciyərdə albumin adlı zülal ifraz olunur, yəni formalaşır. Bu albumin deməli, qanın tərkib hissəsini, plazmanı damarlarda, onkotik təzyiq yaradaraq damarlarda saxlayır və təbii ki, albuminin sayı azaldıqda onkotik təzyiq də aşağı düşür və damarlarda olan o maye, yəni plazma artıq damarların divarından yavaş-yavaş başlayır boşluqlara yığılma. Yəni burada tək asit olmur o xəstələrdə, məsələn, plevra boşluğunda da yığıla bilər maye və yaxud da ola bilər perikard boşluğunda yığıla bilər maye və təbii ki, bu insanı bəzən elə pasiyentlər görə bilirik ki, litrlərlə maye yığıla bilir qarında, 6 litr, 8 litr. Yəni o xəstələrin təbii ki, artıq nəfəs alması da mümkün deyil. Çünki bilirsiniz ki, qarın boşluğundan döş boşluğu arasında bir diafragma adlı pərdə var və maye yığılanda o diafragma qalxır yuxarı və ürəyi ağciyərləri sıxaraq artıq o xəstələrdə nəfəs alma problemləri də çətinləşdirir. Həkimin sözlərinə görə asid zamanı qarın böyüyür. Qarın nahiyədə ağırıq hissi, ağrılar, köp, qıcqırma, ürək bulanması və təngənəfəsliklə müşahidə olunur. Xəstəlik bəzən anidən və ya zamanla yarana bilər ki, bu da bir neçə ay davam edə bilər. Ümumi cərrahın sözlərinə görə mayenin miqdarı artdıqca qarın da böyüyür ki, bu da göbəyin önə çıxmasına səbəb olur. O xəstələrdə göbək hətta çölə çıxır. Yəni o artıq təzyiq nəticəsində göbək çölə çıxır. O xəstələrdə bəzən meduza başı deyirik biz. Damarların hədsiz şişməsini göbək ətrafında görürük. Bu da tirozun bir və portal hipertenziyanın bir əlamətidir. Yəni ən birinci o qarında müəyyən o narahatçılıq, diskomfort, ağırlıq, qarın sonra şişməsi. Yəni insan onu fikir verməyə bilməz. Yəni qarının böyüməsinə, şişməsinə fikir verməyə bilməz. Bir də çox sadə bir ultrasəs müayinəsi nəticəsində artıq qarında həqiqətən mayenin olması, qaraciyər sirozun olması təsdiqlənə bilir və təbii ki, bunun özünün laborator göstəriciləri də var. Asid xəstəliyi olan pasiyentlər daim həkimin nəzarətində olmalıdır. Bu xəstələrə dərman müalicəsi ilə yanaşı, kiçik cərrahi müdaxilə nəticəsində maye miqdarının azalması və ya tam sağalması mümkündür. Şahnum Qasımova, Zaur Əliyev, SV Xəbər.
Daha çox yaşlı xəstəliyi kimi tanınan sarı nöqtə xəstəliyi gizli olaraq irəliyir və çox vaxt xroniki xarakter daşıyır. Həkimlər deyirlər ki, xəstəlik bir və ya iki gözdə də yarana bilər. Xəstəlik günümüzdə bərpa oluna bilməyən görmə itkisinin əsas səbəblərindən biri olaraq da bilinir. Sarı nöqtə xəstəliyi, yəni makula degenerasiyası, görmə itkisinin ən çox yayılmış səbəblərindən biridir. Göz həkimi Kəmalə Mustafayeva SV Xəbərə açıqlamasında bildirir ki, xəstəlik xüsusilə yaşlı insanlarda müşahidə edilir və progresiv görmə itkisinə səbəb olur. Makula xəstəliyi olan insanlarda mərkəzi görmə itkisi görmə sahəsinin mərkəzindəki sinir hüceyrələrinin ölümü ilə başlayır. Bu görmə itkisi mərkəzdən başlayır və zamanla kənarlara yayılır. Belə ki, xəstələr mərkəzdə qaranlıq bir nöqtə və kənarlarda bir üzük görürlər. Bütün bunların nəticəsində xəstələrin həyat keyfiyyəti ciddi şəkildə pozulur. Sarı nöqtə xəstəliyi bizim tor qişamızın xəstəliyidir. Daha çox yaşlı insanlarda rast gəlinir. Adətən 70 yaşdan sonra, 65-70 yaşdan sonra biz daha çox bu xəstəliyə rast gəlirik. Sarı nöqtə xəstəliyi zamanı pasiyentlərin əsas şikayəti görmələrinin zəif olması və sanki göz önündə sarı ləkənin olması hissiyatı ilə bizə müraciət edirlər. Və bir də sarı nöqtə xəstəliyinə daha çox zərərli vərdişləri olan tütün məhsullarından çox istifadə edən pasiyentlərdə rast gəlirik. Makula degenerasiyasının ən çox görülən forması atrofik tipdir və bu qrup tip makula degenerasiyası da adlanır. Bu tipdə görmə itkisi illər ərzində inkişaf edir. Həkim qeyd edir ki, başlanğıc mərhələdə xəstəliyin müalicəsi mümkündür və görmə itirilməsinin qarşısı alınır. Gec mərhələdə müraciət edən zaman təəssüf ki, müalicəsi bir qədər çətinlik törədir. Ümumiyyətlə, bu xəstəliyin, yəni sarı nöqtə xəstəliyi həmçinin makulyar degenerasiyada deyilir. Bunun özünün də növləri vardır, quru tipi vardır, yaş tipi vardır. Qeyd etdiyim kimi, əgər vaxtında müraciət olunarsa, yəni quru tip, yaş tipi keçməmiş hallarda müalicə olunur və görmə zəifləməsi, görmə itirilməsinin qarşısı alınmış olur. İhtiyac olarsa, biz belə pasiyentlərə xüsusi göz üçün faydalı olan vitaminlər təyin edirik, yaxud da daha ağırlaşmış formalarda göz daxili inyeksiyalar təyin olunur, lazer prosedurları icra olunur. Təəssüf ki, ağır formalarda müraciət edərlərsə, onda müalicə bir qədər çətinləşmiş olur və görmənin azalmasını, yaxud da ki, itirilməsini bərpa etmək mümkün olmur. Görünüşündən biraz daha sarımtıl olduğu üçün sarı ləkə də deyilən bu xəstəlik yaşa görə inkişaf edir. Sarı nöqtə xəstəliyi oxumaqda çətinlik, zəif görmə, əyri və pozulmuş görmə kimi şikayətlərlə başlayır. Xəstəliyin risk faktorlarına gəlincə isə zərərli vərdişləri olanlar, tütündən istifadə, 65-70 yaşdan sonra bu xəstəliyə daha çox rast gəlinir. Sarı nöqtə xəstəliyi eyni zamanda genetikdir. Şahnur Qasımova, Səbuhi Mustafayev, SV Xəbər. Bax belə, bugün isə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Sabah yenə eyni saatda, eyni məkanda. Hər vaxtınız xeyir demək ümidi ilə özünüzə və yaxınlarınıza yaxşı baxın.